Salam. Bugünkü mövzumuz işığın dispersiyası və interferensiyasıdır. Gəlin ilk olaraq işığın dispersiyası ilə tanış olaq. İşığın dispersiyası nədir? Mühitin sındırma əmsalının işığın reks teziyində və dalğa uzunluğundan asılı olması dispersiya adlanır. Dispersiya hadisəsini 1666-cı ildə Isaac Newton kəşf etmişdir. Newton Nazik ağ ışık dəstəsinin qarşısında üçüzlü şəffaf prizma yerləşdirilir və müşahidə edir ki, ağ ışık dəstəsi şəffaf prizmadan keçərkən rəngli zolaqlara ayrılır. Həmin rəngli zolaqları Newton spektr adlandırmışdı. Spektrə dəqiq müşahidə edərək o, aşağıdakı rəngləri görür: qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy və bənövşəyi. Nyupton belə nəticəyə gəlir ki, ağ işıq müləkkət tərkibə malik olub 7 rəngli işıqdan ibarətdir. Bilirik ki, bu rənglərin adlandırılması şərtidir. Çünki hər rəngin özünə məxsus çalarları var. Bundan sonra Nyupton prizma üzərinə yaşıl işıq göndərir və müşahidə edir ki, prizmadan keçərkən işığın rəngi dəyişmir. Beləliklə təsdiq edilir ki, ağ işıq polihromatik Beyrəngli işıq isə monoxromatik işıqdır. Monoxromatik işıq müəyyən tezlikli elektromaqnit dalğasıdır. Müxtəlif tezlikli elektromaqnit dalğaları vakumda eyni sürətlə yayılır, lakin müxtəlif tezlikli dalğaların eyni bir müddətdə yayılma sürətləri müxtəlifdir. Mühitin mütləq sındırma əmsalı işığın maddədəki sürətindən asılıdır. Yəni n = c / v. Biz bilirik ki, burada n mühitin mütləq sındırma əmsalı, c işığın vakumda sürəti, v isə mühitdə sürətidir. Şəkildə də göründüyü kimi, qırmızı rəngli şüalların maddədə sürəti və dalğa uzunluğu ən böyük, sındırma əmsalı ən kiçikdir. n qırmızı = c / v qırmızı. Yab. Bənövşəyi rəngli şüa hallarının sındırma əmsalı ən böyük, çünki bənövşəyi şüa hallarının sürəti və dalğa uzunluğu ən kiçikdir. En bənövşəyi bərabərdir C bölmüş V bənövşəyə. Buradan görürük ki, qırmızı rəngli şüa hallar prizmadan keçərkən ən az sınır. Bənövşəyi şüa hallar isə prizmadan keçərkən ən çox sınır. Beləliklə mühitin sındırma əmsalı Qırmızı işıq üçün ən kiçik, bənövşəyi işıq üçün isə ən böyükdür. Bundan başqa, göy qurşağının da əmələ gəlməsi dispersiya hadisəsinin nəticəsidir. Belə ki, göy qurşağı yağışdan sonra gün çıxarkən əmələ gəlir. Səbəb odur ki, yağışdan sonra günəş şüaları səmmada aslı vəziyyətdə qalan yağış damcılarına keçərkən dispersiya baş verir. Təcrübələr göstərir ki, 1-ci prizmadan keçərək dispersiya etmiş işıq şüaları 2-ci prizma üzərinə düşərsək yenidən ağ işıq alınır. Dağı optikasında öyrənəcəyimiz hadisələrdən biri də işığın interferensiyasıdır. İşığın interferensiyası koherent dalğaların fəzada toplanması zamanı müşahidə olunur. Gəlin görək koherent dalğalar nədir. Koherent dalğalar elə dalğalara deyilir ki, eyni tezliyə malik olub fazalar fərqi sabit qalsın. Koherent dalğaların fəzada yayılması zamanı fəzanın hər bir nöqtəsinə həmin mənbələrdən dalğalar gəlir. Bu dalğaların da toplanması nəticəsində interferensiya mənzərəsi alınır. İşıq dalğalarının fəzanın hər hansı nöqtəsində toplanara bir-birini gücləndirməsi və ya zəiflətməsi hadisəsinə işığın interferensiyası deyilir. Əgər toplanan dalğalar arasındakı yollar fərqi yarım dalğının uzunluğunun düz sayda mislinə bərabər olarsa Onda toplanan dalğalar bir-birini gücləndirir. Yollar fərqinin qiyməti tam sayda dalğa uzunluğuna və ya tut sayda dalğa uzunluğuna bərabər olduqda həmin mənbələrdən gələn dalğalar bir-birini gücləndirir və həmin nöqtədə bir interferensiyanın maksimumunu müşahidə edirik. Yəni delta d = k vurulmuş lambda = 2k vurulmuş lambda bölünmüş 2 biz bilirik ki, burada k maksimum tərtibidir. Kohirin dalğaların fazalar fərqi ilə yollar fərqi arasında belə bir əlaqə vardır. Delta fi bərabərdir 2 pi bölmüş lambda də vurulsun delta d-yə. İki ifadəsində biri nəzərə alsaq, interferensiya maksimumunu fazalar fərqi üçün belə yazmaq olar. Delta fi bərabərdir P vurulmuş 2K-ya. Bu halda, əgər dalğaların amplitudları eynidirsə, onların toplanması nəticəsində yekun maksimum amplitudu toplanan rəqslərin amplitudları cəminə bərabər olur. Yəni A = A1 + A2. Beleliklə biz interferensiyanın maksimumu müşahidə etdik. Əksinə, əgər yollar fərqi tək sayda yarım dalğaya bərabər olarsa, Bu zaman bağlan nöqtələrdə bir dalğanın maksimumuna uyğun gələn an, digər rəqsin minimumuna uyğun gələcəkdir. Beləliklə dalğalar bir-birini söndürür. Bu zaman isə interferensiyanın minimumunu müşahidə edirik. Yəni delta d bərabərdir lambda bölünmüş 2 vurulmuş 2k teqilsin 1 və delta fi bərabərdir pi vurulmuş 2k teqilsin 1. Bu halda, əgər dalğaların amplitudları eynidirsə, onların toplanması nəticəsində yekun bəxtin amplitudu 0-a bərabər olana qədər zəifləyəcək. Yəni a = a1 - a2. Bundan başqa, işığın interferensiyasını bir Nyuton halqalarını əldə etməyə çalışan qruğuda da müşahidə edə bilərik. Şəkildə də göründüyü kimi, bunun üzərinə düşən ağ şüa ninza ilə şüa arasında qalan hava qatının həm alt, həm üst səthindən əks olunara koherent mənbələr yaradır. Bunların görüşməsi nəticəsində yollar fərqindən aslı olaraq dairəvi qaranlıq və işıqlı halqaları müşahidə edirik. Bundan başqa, işığın interferensiya hadisəsini əsasən interferometr deyilən cihazlar düzəldirdilər ki, onun də köməyi ilə işığın dalğa uzunluğunu müəyyən etmək mümkün olur.